Rusya, Avropa İttifaqı ölkələri, Norveç, Danimarka, İslandiya, İsveçrə və Liechtenstein ilə viza verilməsinin sadələşdirilməsi barədə sazişin bir sıra bəndlərinin icrasını dayandırır. Bununla bağlı Prezident Vladimir Putin müvafiq fərman imzalayıb. Bundan başqa Vladimir Putin Rusiya Xarici İşlər Nazirliyinə dost olmayan ölkələrin vətəndaşlarının Rusiya daxil olmasına fərdi məhdudiyyətlərin tətbiq edilməsini tapşırıb. Rusiyanın Müdafiə Nazirliyi isə Ukraynaya endirilən zərbələrlə bağlı məlumat yayıb. Nazirliyin rəsmi nümayəndəsi Igor Kaneshenkov bildirib ki, ötən gecə Ukraynanın şərqindəki Lisiçansk şəhərində idarə etmə məntəqəsi və hərbi texnika anbarları məhv edilib. Həmçinin Ukraynaya məxsus 14 hərbi obyekt və 6 dron sıradan çıxarılıb. Məlumatda ötən gün Nikolayev yaxınlığında Ukrayna ordusuna məxsus 3 helikopterin vurulduğu da qeyd olunub. Müharibə davam etdikcə mülki əhali arasında itkilər də artır. Ukraynada müharibə başlayandan 1400-dən çox mülki şəxs həlak olub, 2038 nəfər yaralanıb. Həlak olanların 121-i uşaqdır. Bu barədə BMT-nin İnsan Haqları üzrə Ali Komissarlığı məlumat yayıb. Qeyd olunur ki, ölüm və yaralanmaların əsas səbəbi artilleriya və raket zərbələridir. BMT bu göstəricilərin yalnız qeydə alınmış halları əks etdirdiyini vurğuluyor. Real rəqəmlərin bundan xeyli çox olduğu istisna edilmir. Yeri gəlmişkən, Ukrayna Baş Prokurorluğu indiyədək 161 uşağın müharibə qurbanı olduğunu bildirib. Fərda Abbasova, İlkin Cəlilzadə, ASTV Xəbər.